kim yanmağı Mənə anam öyrədib. Sabaha inanmağın mənə anam öyrədib. Anam ağa ağ deyib, qaraya qara deyib. Ağrıyanda yataqda dərdimə çara deyib. Uyuyurmuşam, dalınca getmişəm hara deyib. Çəkilməyib üstümdən. Çəkilməyibdi gözü. Öhüt verib, dərs keçib. İlk kəlməni, ilk sözü, mənə bir-bir saymağı, yüzü ana öyrədib. Oda basıb əlimi yandırmaq istəyəndə, közü anam öyrədib. Balam yanmasın deyə, mənə uşaq dilində cızı anam öyrədib. Gecə yuxu bilməyib. Gündüz yuxu bilməyib, qayığı çəkib analar. Arxamızca boylanıb nigaran baxışları biz gəlincə gözünü yoladı ki banalar. Əziz ana, can ana, gözəl mehriban ana. Sən nə qədər müqəddəs, sən nə qədər əzizsən. Bəlkə elə onun üçün öz yurdunu sevənlər vətənə ana deyir, torpağa ana deyir. Ana güldü. Çiçəkdir. O hər yaşda gərəkdir. Qadın ömürə yaraşıq, qadın həyat deməkdir. Sevgi, ismət, ləyaqət, nə desən var adında. Mən deyirəm dünyanın bütün gözəllikləri birləşibdir qadında. Zərif çiyimlərində bu dünyanı daşıyan cəfakəş bir anadır. Özü boyda bir hikmət. Özü boyda mənadır. Ürəklərə od salıb, alovlara yaxan o, dubduru bir su kimi duyğulara axan o. Sərvətlərin ən böyük sərvətidir, deyim. Bütün cəhan mülkünün zinətidir, deyim. Şanlı bir əsgər kimi keçə gündüz dünyanın keşiyində sayıxdır. O sevməkdən daha çox sevilmeye layıktı